Sağ olun, sağ olun, təşəkkürlər. Pirilər. Sağ ol. O deyən görə. Sağ ol. Aha. Müəllimlər, bir dənə icazə verərdiniz də. Sağ ol, sağ ol, sağ ol. Sür görək, sür, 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 sür. Sürünsün başınıza dönərəm, sürün. Dönəri, dönərlə ayran başınıza. Sağ olsunlar, qardaşdılar, ürək, ürəklər. Bax da. Elxan müəllimdir, salam verirəm. Elxan müəllimə salam olsun. Neyinirsən sənə? O Elxan müəllim köylə kuryer işçisidir. Neçə vaxt işləyir burada? Canavar, canavar, canavar. Neçə vaxt işləyir? Bir də mənə tez sual verirlər, matikleti neçə ilə gedir, nə bilim, sürəti nədir maksimal. Dostlar, bilmirəm, 90-dan yuxarı sürmürəm. Ümumiyyətlə, məndə Suzuki də var idi, bandit. Maksimum sürdüyü 100 idi, 110, ondan artıq qaldırmırdım. Nəyə lazımdır? 5 dəqiqə, 10 dəqiqə gez get, salamat get. Yoxsa qaldır ya, 150-160-a get bir badımcanlığa, ya da xırda daşın üstünə, nəyə lazımdır? Yavaş-yavaş gedir ilə. Yenə bugün hava yaxşıdır. Yenə də biz motonu sürməyə davam edirik və neynirik, video çəkirik sizlər üçün. Düzdür, hələ ki çəkirəm, hələ montaj eləməyə vaxtım yoxdur. Allah qoysa, Allah qoysa, eləyərik montajı. Vaxt ayıraq, işimiz bir balada çoxdur, ev təmiri ilə məşğulam. Yəni evdə təmir gedir, o cəhətdən vaxtım o qədər də çoxdur. Daha təzə asfalt deyiblar. Kanalizasiya çəkmişlər. Təzə asfalt deyiblar. Oho, buranın znakları niyə yoxdur görəsən? Burada znaklar olurdu. Nə məsələdir? İşləmir, işığı yoxdur. Nəsə, bu günləri salam verirlər, sağ olsunlar. Moto sürənlər, 100% köyünə sürənlərdir. Hələ o adətənəni bilirlər, salam vermək lazımdır. Təzələr nəsə hələ örgəşməyib, örgəşdirmək lazımdır, örgəşdirmək ya, bir salam verir. Salamı mən sənə verirəmsə, yəni ən azı bir əlimi qaldır, nə bilim, yaxın vuran, uzaq vuran işıq vur, ya, bir dənə belə siqnal ilə. Bilək ya, sən salamımızı aldın da, yoxsa ki, numaralı maşındır, elektradır bu da 100%, 77 RS 007, fısır fısır 7. Kimi tutdu, aha, kimi tutdu bu? Ağladı ki, o nə məsələ? Ne olmuyor aslında? Vay vay vay, burada ne oldu belə? Ne mesele diyor aslında? Temiz dayanıb buralar. Vay vay vay, niye biz? Ne tereniye? Gözde göre, gözde göre. Temiz dayanıb bağlayıblar yoksa ne mesele? Şığı bırak. Çok maraqlıdır. Ne mesele bu belə? Kam verməliyim, mən keçim. Gedim bu yolla da, səki var da. Hə, bugün şeydi, 14 fevraldı, ona görə buralar belədir. Yadıma düşdü, yadıma düşdü. Gedik buradan furana. Buradan necə keçik? Vay vay vay. Nəfsin işdi biz burada. Sürək biz də yavaş. Dalayacaq. Sağ olun, sağ olun, təşəkkürlər. Pirilər. Sağ ol, sağ ol. Sürət azaldı, güzgəzə də girməyik. Oy, belə bura. Sağ ol. O deyən görə. Sağ ol. Aha. Müəllimlər, bir dənə icazə verərdiniz də. Sağ ol, sağ ol, sağ ol. Aha. Yol açıldı ilə bir. Aha, aha, aha. Sür görək, sür, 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 sür. Sür görək, qardaşlar. Sürün, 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 sürün. Sürünsün başınıza dönərəm, sürün. Dönəri, dönərlə ayran başınıza. Sağ olsunlar, qardaşdılar. Ürək, ürəklər. Sevən ürəklər. Biraz güzgülə ayıraq. Yolu təmiz bağlamışlar. Bu dəqiqə maşın əlindən tərpənmək olmayacaq. O orada iradar var, iradar, iradar, iradar. Evet, yan görür Range Rover. Yola bakmırsan, mal kimi də dönür. Bir bağışla denən. Yol boş olanda bunlara düşmür bəzilərinə. Elə eşek kimi basıb sürüb keçirlər. Bir sağa, soluğa bax da. Bax da. Bunlara nə olub bu taksi sürücülərinə bugün? Güzgü deyilən şey bilmirlər, nədir? Burada da soxan soxana deyə bağlayıblar, isfayz ora. İsfayz orada da tıxac, küp. Hə, yürək biraz qabağa. Bu dayanıb, parkovka eləyir. Yox da, səkinlə sürmək olmaz. Hop, hop, hop. 5 maşın getdi, Prado yerinə 15 maşın girmək istəyir. İşlərin axırı nə olacaq? Günaydın restoran bugün partladacaq. Hələ ki, boşdur indi birazdan. 6-dan sonra. Aha, aha, aha. Deyəsən, qayı bıraxır, bıraxır. Hə.
Gözdin aç, gözdin. Gözdin ha, gözde ha. Kola telefonla danışa danışa sürür yedir. Gözde aç. Bu kadar saymamazdım. Olma. Oğlum burada deşi var.